Şuşa bizim mədəniyyətimizin, tariximizin rəmzidir. Şuşa hamı üçün əzizdir. Və heç vaxtda Azərbaycanı, bu gözəl Azərbaycanın güşəsiz təsəvvür edə bilməm. Mən də arzu edirəm ki, sizlə birlikdə gedək Şuşaya. Gedəcəyik. Mən Əşrəfov Səbuhi İlhamoğlu 8 avqust 1984-cü ildə Şuşa şəhərində anadan olmuşam. 1-ci sinifə 90-cı ildə Şuşa şəhər bir sayılı orta məktəbə getmişəm. Məlum hadisələrlə bağlı 2-ci sinifdə Şuşa şəhərini tərk eləməli olmuşuq. Mən 8 yaşına qədər bu şəhərdə yaşamışam, bu evdə yaşamışam. Mən 32 ildən sonra doğma şəhərimə qayıtmışam. Mən ilk dəfə bura gələndə deməli çıxdım evə, evdə öz uşaq vaxtı yatdığım kravat hələ də orada dururdu. Onlar hamısı keçmişdən qalmış yarımçıq xatirələrdir də bizim üçün. Gördüyüm əşyalar məni uşaqlıq illərimə qaytarırdı. Valideynlərim bu günləri görmədi. Şuşa həsrəti ilə onlar dünyasını dəyişdilər hər ikisi. Onların hər ikisinin ömrünün böyük hissəsi bu şəhərlə bağlı idi. Və axıra qədər də ümidləri var idi ki, biz nə vaxtsa bura qayıdarsınıq. Şuşadan çıxanda 8 yaşım var idi. İndi balaca övladımın 9 yaşı var. Mən arzuluyuram ki, o bizim yarımçıq xatirələrimizi davam elətdirər. Hal-hazırda qarşısında dayandığımız yaşayış binaları 2024-cü ilin may ayında Cənab Prezidentin iştirakı ilə ilk sakinlərini qəbul etmiş və mən də Şuşaya ilk gəldiyim günü çox gözəl xatırlayıram. Bu hissləri sözlə ifadə etmək mənim üçün çox çətindir. 32 ildən sonra uşaqlıq dostlarımı, qonşularımızı yenidən öz doğma şəhərimizdə görmək doğrudan sevindirici haldır. Arzum olub ki, öz doğma vətənimə qayıdım və fəaliyyətimi öz şəhərimdə davam elətdirim. Məktubların üzərində 8 noyabr, Zəfər küçəsi, Dəmir Yumruq küçəsi bu ünvanları görmək bizi daha da qürurlandırır və biz də böyük həvəs və qürur hissi ilə qeyd edilən ünvanlara məktub və bağlamaları çatdırırıq. Bu il mənim rabitə sahəsində əmək fəaliyyətimin 20 ili tamam olur. Bu 20-ci ilində Şuşadakı fəaliyyətimə təsadüf eləməyi tam başqa bir hissdir. Demiştim ki, Şuşanı biz dirçəldəcəyik, bu da baş verir. Biz Şuşanı dirçəldirik.